Bu gün Amerika bir çoxlarının xəyalı dünyanın jandarması, kimilərinə görə isə sadəcə şər yuvasıdır. Lakin dəyişməyən bir fakt var ki, Amerika dünyanın ən çox köç alan ölkələrindən biri və bəlkə də birincisidir. Din, millət, irq fərqi qoymadan həm də. İranda gedib öz imamlarına çox rahat yas saxlayacaq insanlar şəriət istəyib Əfqanıstanda əldə edə biləcəklər, vergi vermək istəməyib bunu Dubayda reallaşdıra biləcək 7-8 sifətli insancıqlar nədənsə imkan düşən kimi Dubay, Əfqanıstan, İranı yox, məhz Amerikanı seçir. Səbəb nədir bəs? Səbəb Amerikan mədəniyyət imperializmi yoxsa azadlıq? Bəlkə hər ikisi. Amerika azadlığını digər azadlıqlardan fərqləndirən cəhət nədir? Amerikada heç kimin toxunulmaz olmaması, güclər ayrılığının mükəmməl şəkildə təyin və tətbiq olunması yoxsa başqa bir şey? Bəli, Amerikada prezidentin, nazirin və ya başqa birinin oğlu, qohumu gecənin bir aləmi gəlib sənin evinə girə bilməz, əmlakına çökə bilməz. Etmək istəsə çıxart silahını, özünü və əmlakını qoru. Postsovet məkanının əksinə olaraq sənə toxunana sən də toxuna bilirsən. Bəs nə? Bu gün bütün bu sualların hər birinə çox geridən işıq tutub üzərinə basdığımız daş blokların keçmişdə necə inşa olunduğuna, hansı dağların qurban edildiyinə baxacağıq. 20 aprel 1889-cu ildə dünya tarixini tamamilə dəyişəcək, ən böyük müharibəsini başladacaq bir uşaq dünyaya gəlir. Ölümündən sonra bir daha əvvəlki kimi olmayacaq, imperiyaların dövrü bitəcək, imperialistlərin dövrü başlayacaq. Azadlıq, millətlər cəmiyyəti kimi anlayışlar həyatımıza girəcək, çox böyük və artan sürətlə davam edən texnoloji yeniliklər dövrü başlayacaqdı. Bəli, bu uşaq Adolf Hitler idi. Adolf Hitlerin ölümündən sonra Berlinin düşməsi ilə İkinci Dünya müharibəsi bitmiş, geridə qan, hüzün, travmalar və sadəcə göz yaşı qalmışdı. Təxminən 70-85 milyonun isə ölümünə səbəb olub yeni müharibə biçimi yaratmışdı. Soyuq müharibə. Soyuq müharibə əslində hələ müharibə davam edərkən 4-11 fevral arası baş tutmuş Yalta konfransında başlamışdı ya da əsası qoyulmuşdu. Hər iki dünya müharibəsinin qalib tərəfində yer alsalar da Stalin İngiltərə və Fransanın artıq söz sahibi supergüc olmadığını başa düşmüş, bazarlığını bu müharibənin yeganə qalibi olan Amerika ilə etməyə çalışırdı. Dünya qütübləşir, kimin hansı tərəfdə olacağı bəlli olurdu. Qoca qurd Churchill isə buna qarşı Operation Unthinkable fikirləşirdi. Çünki Hitlerin biz təkcə Germaniya üçün yox, bütün Avropa üçün vuruşuruq. Bu gün yedizdirib bəslədiyiniz Sovetlərin sabah yeməyə bir şey olmayanda ilk yeməyi siz olacaqsınız cümlələrinin həqiqət olması Stalinin Avropada peyk dövlətlər qurması ilə gec də olsa başa düşülmüşdü. İkinci Dünya müharibəsi bir çox yeniliklərə, ağla sığmaz icad və kəşflərə səbəb olmuşdu. Bunlardan biri də nüvə silahları idi. Qoca qurdun 1 iyul 1945-də Sovetlərə qarşı Yalta konfransındakı razılaşmalara əməl etməməsi səbəbindən başlatmaq istədiyi Operation Unthinkable Roosevelt sayəsində başlamadı. Daha sonra Truman və Marshall doktrini və planları vasitəsilə Avropanın yenidən güclənib kommunist propaganda və sol rejimlərə qurban olmasının qarşısı alındı. Bəli, müharibə nə qədər zalım və dağıdıcı, vəhşi olsa da 80 milyon insanın ölümü ilə həyatda qalan insanlar üçün inanılmaz imkanlar yaratmışdı və müharibədən hər şəkildə qazanclı çıxan Amerika gözünü bu insanların ən ağıllılarına dikirdi. Hətta Amerika, yəni nasistləri belə öldürmək əvəzinə götürüb Amerikaya aparırdı. Hansın ki, Sovetlər hamısını asdırırdı. Və bu inkişaf edən texnologiyası ilə müharibənin dağıtdıqlarını inşa edəcək şirkətləri səbəbilə inanılmaz bir iş bolluğu və işçi qıtlığı var idi. Və elə bu illərdə American Dream-in pik həddə çatdığı və hətta mövcud liberal kapitalist iqtisadiyyata inteqrasiya edildiyi illər idi. Hollywood dünya işğalına başlayırdı. Bütün dünyanın gözləri önündə Amerikan mədəniyyəti yaradırdı. İmkanlar, təhsil, ailə həyatı, texnologiya, hər şey var idi bu yeni yaradılmaqda olan Amerikada. Amerika tanrı, Hollywood elçi idi. Amerika vəd verir, Hollywood dünyaya çatdırırdı. Hər şey sadə idi. Qaydalarla oyna, çox çalış, evin, maşının, ailən, ən əsası şərq blokunda olmayan xoşbəxtlik və azadlığın olsun. Şərq blokunda uşaqlarını belə kommunist propaganda ilə dövlət yetişdirirdi. Amerikada isə sən məktəbi qurtar, oxumaq istəsən artıq Oxford, Cambridge, Münhen, Londondakı universitetlərə ehtiyac yoxdur. Daha yaxşısı bizdə var. Oppenheimer, Einstein, Fermi var idi bizdə. Oxumaq istəmirsən, o da problem deyil. İşə gir, işdə lazım olsa ikinci işə gir, evlən 8-9 otaqlı, bir mərtəbəli ev al, 3-4 uşağın olsun. Amerika vətəndaşı olub dağıdıcı müharibələrdən uzaq böyük bir ölkədə istədikləri kimi azad yaşasınlar. Və bunun hamısını sən tək bacara bilərsən vədi. Yəni Amerika öz mədəniyyətini yaradır və dünyaya ixrac edirdi. Amerika nə imperiya, nə də imperialist deyildi. Ola da bilməzdi. Amerikanın keçmişi imperializmə qarşı olan savaşlarla dolu idi. Gələcəyi Britaniya imperiyasına qarşı verilmiş mücadilə ilə yoğrulmuşdu. Bəli, və bu yeni düzəmdə Amerika ideal ixrac edirdi, dəyər ixrac edirdi. İkinci Dünya müharibəsinin dağıtdığı imperiyaların keçmiş müstəmləkələrində inanılmaz bir boşluq var idi. Bu boşluğu KFC, McDonald's, Hollywood dolduracaqdı.
Soyuq və qarlı qış günündə kaminin yanında qaynar yorğanın altında görülən isti Amerikan yuxusuna təkcə Cənub-Şərqi Asiyanın cəngəlliklərində yox, eyni zamanda Amerika küçələrində, evlərində, universitetlərində və insanların daxilində baş verən Vyetnam müharibəsi soyuq duş effekti yaradacaqdı. Tarixdə ilk dəfə milyonlarla amerikalı həmişə onlara çox uzaq görünən savaşları və müharibəni bu qədər yaxından hiss edib sorğulayacaqdı. Pasifizm ağrı acıdan doğulub heç olmadığı qədər yüksələcəkdi. Geri dönən əsgərlər isə müharibəni özləri ilə Amerikaya daşıyırdı. Əsgərlərin təxminən 5%-i heroin istifadə edir, hər 4 nəfərdən biri narkotik aludəçisi idi. Pasifizmi alovlandıran isə bütün bunların üzərinə duz biber olaraq Vyetnamın TV ekranlarına daşınan, TV-də yayınlanan ilk savaşı olması idi. Bu görüntülər sayəsində Amerikalı əsgərlər evdə qəhrəman vətənləri üçün ölən və ya öldürən insanlar kimi yox, sadəcə vəhşi qaniçənlər kimi qarşılandılar. Koreyadan fərqli olaraq onlar demonik kommunistlərə həddini bildirməmiş, nasistlərə qalib gəlməmişdi. Əldə var idi sıfır. Gələk 1960-cı illərin sonuna Hollywoodun çökdüyü illərə. Xərclər fantastik, gəlirlər isə biabırçılıq idi. İqtisadi kriz, soyuq müharibə, Vyetnam, Nixon dönəmi, Amerikadakı siyasi hava durulmaq nədir bilmirdi. Bütün bunların içində Hollywood renesansı yüksəlirdi. Nə idi bəs Hollywood renesansı? Daha realistik, daha tənqidi, daha siyasi filmlər çəkilirdi. Açma ötərcə. Postsovet məkanında bunları etmək indi belə mümkün deyil, bağlama ötərcə. Bu filmlərin içində Coppola, Scorsese, George Lucas, Stallone kimi adlar var idi. Və də Lucas. American Graffiti filmindən sonra kosmik bir opera yaratmaq qərarına gəlir. Gerisi isə tarix, film tarixi, əfsanəsi. Star Wars adlanan bu kosmik opera çox tezliklə siyasətdə də öz yerini tutur. 1983-cü ildə Reagan SSR-ni Evil Empire adlandırır, lakin nitq yazarı Evil Galactic Empire referansının olduğunu təksib edirdi. Bir ay sonra isə Reagan kosmik müdafiə sistemi təklif edəcək, sistem Star Wars adını alacaq. Reagan isə "The Force is with us", yəni güc bizimlədir deyəcəkdi. 2001-ci ildə vitse-prezident Dick NBC-yə müsahibəsində Əl-Qaidəyə qarşı Dark Side-i referans verir, Biden isə Mark Hamill-la kampaniya təşkil edirdi. Bunlar hamısı Star Wars-un təsir edib referans olduqlarıdır. Mən isə bugün orijinal üçləmənin referans aldıqlarını, bugünkü mövzu çərçivəsində izah etməyə çalışacağam. Bu təsirlənmələrin içində ən böyük, ən güclü faktorun Amerikan xarici əlaqələri olduğunu görürük. Orijinal Star Wars üçləməsində qalaktik səviyyə bir imperiyanın qaz nəhəngi Yavin planetinin cəngəlliklərlə örtülü peyki olan Yavin 4-də mərkəzlənən bir üsyanı yatırtmağa çalışdığını görürük. İmperiyanın texnologiyaları daha üstündür. Sadəcə yeni silahları test edib güc göstərmək üçün belə planetləri məhv edə bilər. Tanış gəlir 1945-ci il Yaponiyası. İmperiyanın super silahı isə ölüm ulduzudur, yəni atom bombası. Tarkin'in D'Antonio'nun effektiv demonstrasiya üçün çox uzaq olması səbəbilə Alderaan'ı seçməsi Hiroşima və Nagasaki'yə atılan bombaların da filmdəki əksi idi. Dünya üzərindəki Amerika bazaları isə imperatorluq hərbi hissələri və onların Tatooine, Bespin və Enderon peykindəki dağıdıcı fəaliyyətləri ilə çatdırılırdı izləyiciyə. Bunlarla yanaşı Lucas filmlərdə sadəcə ABŞ-ın cəngəllikdəki gerilla savaşlarını, imperatorluqlarını bizə danışmaz, eyni zamanda müharibə sonrası hegemoniyasının əsas özürlərini başa salmağa çalışar, texnologiyanın dünyadakı gücün təməli olduğunu, ənənəvi cəngavər mühafizəkar toplumların modernləşdirilməli olduğunu və ABŞ-ın imperiya qurmadan necə imperiya olduğu istisnai vəziyyəti referans alır. 6-cı filmdə isə Vyetnam savaşının təkcə militar yox, eyni zamanda ideoloji savaş olduğunu vurğulayırdı. Cəngəlliklərdə təlim görən gerilla savaşı aparan Luke yüksək texnologiyaya sahib imperiyaya qalib gəlir, it ağzından çıxmışa bənzəyən Hanın gəmisi qalaktikada ən sürətli gəmi kimi yazılırdı ssenaridə. Millennium Falcon təptəzə parlaq, heybətli, əzəmətli ay ölçüsündəki mükəmməl ölüm ulduzu və digər qüsursuz texnologiyaları məhv etməkdə əsas rol oynayırdı. Hər şeyin bir zəif nöqtəsi olmalı idi. Eyni ilə Amerikanın Vyetnamda olan zəif tərəfi kəşfiyyat səhvləri kimi istilik sensorları, bombalar, yüksək texnologiya hamısı var idi. Kəşfiyyat məlumatı isə ya yox idi, hətta daha təhlükəlisi səhv idi. Ölüm ulduzu planet məhv etmək gücündə idi, lakin düzgün nöqtəyə dəqiq zərbə onu məhv edə bilərdi və etdi. Nəhəng Imperial Walker'lar texnoloji cəhətdən üstünlüklərinə rəğmən kəndir və qarpunlarla tələyə salınıb məhv edilirdilər. Eynən Vyetnamlıların Amerika əsgərlərini yeraltı tunellərdə məhv etməsi birə-bir kopyalanmışdı. Bütün bu sərt tənqidlərə əlavə olaraq həmin illərdə ən çox səs-küy salan, kəskin şəkildə tənqid edilən obraz Yoda idi. Filmdəki hər hadisə, hər şəxs real həyatdan götürülmüş, hətta birə-bir kopyalanmışdı. Yoda isə Lucas'ın fikirlərinin, ideologiyasının mavi ekranlarda belə olsa ətə qana bürünmüş hal idi. Yəni müharibəyə qarşı bir persona, həm də bu qədər qatı bir siyasi vəziyyətin ortasında
O da böyük bir savaşçı idi. Yox, yox, savaşlar heç kimi böyük etmirdi. Primitiv bir mədəniyyət olub Vietkongu təmsil edən evoklar çox daha üstün varlıqları, hətta birbaşa Richard Nixonu təmsil edən Palpatine üstələyirdi. Bax, bu idi Vietnamın təsiri. Film o qədər tutur ki, franşiza halına çevrilir. Haqqında məqalələr yazılır, sənədli filmlər çəkilir. Hətta Lucas ikinci filmi özü tək başına maliyyələşdirir. Bütün Hollywood şokda idi. Daha sonra kult halına gələn komik çizgi filmləri və prequel trilogiya, İkinci üçləmə Vyetnam savaşından Hitlerin hakimiyyəti yolu və nasistlərin Almaniyanı necə ələ keçirdiklərini Amerikalılara göstərən bir yapma təkamül eləyirdi. Star Wars, Apocalypse Now, Deer Hunter bu filmlərin hamısı tarixi araşdırır, nəyi səhv etdik, biz indi kimik suallarını verir və cavablar axtarırdı. Lakin bütün bu film, kitab və hekayələrin içində biri xüsusi yeri tuturdu. Reagan'ı gələn dəfə terrorçulara onun kimi davranmalıyam dedizdirən, tarixi başdan alternativ şəkildə yenidən yazan, savaşı birdən-birə tragediyadan çıxardıb Hollivoodu Amerikan psixologiyasının yenidən qurulduğu səhnəyə çevirib, məğlubiyyəti əfsanəyə, əsgərləri super qəhrəmana çevirən bir sənət əsəri var idi. Bəli, John Rambo. John Rambo, Hollywoodun cəngavəri, imperial döyüşçüsü. İlk film həqiqətən bir şedevr, sənət əsərdir. John Rambo'nun psixoloji problemləri, insanların ona qarşı davranışları, hətta məsləkdaşı sayıla biləcək şerifin Rambo'ya qarşı hərəkətləri bu dəfə film Vietnamdakıların yox, Vietnamda sadəcə əmr yerinə gətirən əsgərlərə göz verib işıq verməyən ABŞ cəmiyyətinin tənqidi idi. Elə ya belə, savaş bir şəkildə artıq baş vermişdi. Haqlı ya haqsız, yaxşı ya pis, qalib ya məğlub. Keçmiş dəyişdirilə bilməzdi, gələcəyi isə Rambo dəyişirdi. Rambo savaşın bütün nəticələrini, əmr qulu vəzifələrini yerinə yetirmiş, şəhid və ya qazi olmuş əsgərlərdən alır, siyasətçilərin üstünə yükləyirdi. Əsgərlər onlara qarşı olan pis rəftara layiq deyildilər. Bu davranışın ünvanı və layiq olanlar keçmiş administrasiyaları idi. Günah, zəfər və ya yenilgi, Jimmy Carter və Gerald Ford hökumətlərinin cavabdeh olduğu mövzular idi. Əmr alıb ora gedən əsgərlərin yox. Bəli, Vietnam bir müharibə və travma idi. Amerikanın isə kimlik və iqtisadi krizləri var idi. Ölkə panikada idi. Bu anda özünü Məsih, qurtarıcı kimi göstərən Ronald Reagan prezident seçilir və iqtisadi qalxınma yavaş-yavaş başlayır. Reagan'ı Carter'dan fərqləndirəcək ən böyük cəhəti isə xarici siyasətini çox dəqiq və kəskin şəkildə cızması idi. Bu siyasətində yazılı deklarasiyası Reagan doktrini idi. Bu doktrinə görə Amerika var qüvvəsi ilə SSR-yə qarşı mübarizə aparacaqdı. Çox sərt və antikommunist bir yol çizirdi. Reagan SSR ilə məzələnməsi, hər dəfə haqlı şəkildə alçaltması bu doktrinin məhsulları idi. Kartov zarafatını isə yəqin hamınız eşitmişsiniz. I don't know whether you know it or not, but I have a new hobby. I am collecting stories that I can actually prove are told among the Russian people. They make them up themselves, they tell them between themselves, reveals they got a great sense of humor, and they've also got a little cynical attitude about things in their country. And one of these stories, the one I'm going to tell you, I told to General Secretary Gorbachev, and he laughed. The story was an American and a Russian arguing about their two countries, and the American said, look, in my country, I can walk into the Oval Office, I can pound the president's desk and say, Mr. President, I don't like the way you're running our country. And the Russian said, I can do that. The American said, you can? He says, yes. I can go into the Kremlin, to the General Secretary's office, pound his desk and say, Mr. General Secretary, I don't like the way President Reagan's running his country. Vietnamı tənqid olunan, tədqiq olunan, haqqında yüzlərlə, hətta minlərlə kitab, məqalə, yazı yazılan film, sənədli film, seriallar çəkilən bir məğlubiyyət ssenarisindən çıxarıb, böyük bir şəkil olan soyuq müharibənin travmatik bir parçası halına gətirdi. Döyüş bitmiş, müharibə isə hələ davam edirdi. Reagan siyasətçilərə xas olmayan, uzun və bəzəkli cümlələrdən ibarət olmayan, sadə nitqləri, danışıqları ilə, gülən, güldürən, səmimi şəxsiyyəti ilə dövlətə küsmüş Amerikalıları yenidən qazanırdı. Hətta yeni Amerikalılar qazanır, yaradır, yeri gəlsə devşirirdi. Hər kəsin Amerikalı ola biləcəyini açıq-açıq vurğulayırdı. Qayıdaq John Rambo'ya. İlk Rambo filmi və ikinci Rambo filmi Reagan siyasətinin də təsiri ilə dəhşətli dərəcədə fərqli, hətta iki ayrı filmdir. İlk filmdə cəmi bir nəfər ölür, o da səhv eləmirəmsə vertolyotdan yıxılır. İkinci film isə oy, tarix artıq dəyişmişdi. Rambo'nun isə günahı necə əvvəlki administrasiyalara yıxdığını da izah eləmişdi. Reagan özündən əvvəlki iki prezidentə nəzərən aqressiv siyasət aparırdı və bu da toplumu həqiqətən, yəni danışılanların həqiqət olduğuna inanılmaz şəkildə inandırırdı. Nətər bağladım amma.
Nəysə, elə bu səbəbdən də ikinci filmdə can tamamilə dəyişir. Orduları tək məhv edən, zülm görən əsgərləri qurtarmaq üçün adam öldürən, hamımızın yaddaşlarına həsr olunmuş Rembo. Artıq Rembo haqlı idi. O Sovet peyki Vyetnamın Amerikan əsirlərinə olan zülmünə qarşı çıxırdı. Bu yeni film janrına çevrilən Rescue Movies Amerikanın mavi ekranlardakı savaşı idi. SSR-ni iflic edib yerin dibinə soxacaq savaş. Bir başqa Sovet və Rus biabırçılığı da Əfqanistan idi. Əfqanistandakı Rus rəzalətinin də verdiyi özgüvəndən Rembo artıq intiqam almır. Üçüncü filmdə dümdüz gedib Sovetlərə hücum eləyirdi. Sovetlər deyərkən, yəni Əfqanistana, Əfqanistandakı SSR-yə hücum eləyirdi. Eynən Reagan Amerikası kimi qorxmaz, aqressiv Rembo. Bəli, Hollywood tarixi yenidən yazmış, Reagan American Dream-i diriltmiş, hər kəsin Amerikalı ola biləcəyinə bütün dünyanı inandırmışdı. Texnologiyanın inkişafı ilə televizorlar artıq hər evə girmişdi. Biz də parlaq ABŞ şəhərlərini, böyük evləri, qüsursuz gülümsəmələri hər an görürdük. Amerikalı uşaqların geyindiyi ayaqqabılardan, gəzərkən daşıdığı özgüvəndən Megan Fox ilə təmsil olunan sevgililərindən istəyirdik və arzulardıq. Artıq dünya ABŞ filmlərini izləmir, yaşayırdı. Back to the Future-dakı günəşli Kaliforniya küçələrində skateboard sürmək, sevgi hekayələrinin The Notebook-dakı kimi olması artıq yeni ideallar idi. Spider-Man-dəki dağılmış və xaotik New York belə gözəl göstərilir. Hollywood bizə ingilis dilində arzulamağı öyrədirdi. Top Gun-dakı heyrətlə izlədiyimiz ordu texnologiyası, Maverick-də var deyə aldığımız aviator günəş eynəkləri, şəkil dəyişdirib danışan maşınlar bizim üçün dəyərlər halına gəlirdi yavaş-yavaş. Amerika hər şeyin baş verə biləcəyi, arzu və xəyalların öz soundtracklərinin olduğu, azadlığın küləklərinin tam hiss edildiyi, təhlükə və qorxunun yerini həmişə mükəmməl bir gün batımı ilə gələn xoşbəxt sonluğa bəxş etdiyi bir yer idi. Bax, Hollywood bizim xəyallarımızı və xəyallarımızdakı Amerikanı belə proqramlayırdı. Hər məhsul daha bir neçə sətir kod idi. Bu ölkədə və ya möcüzələr diyarında kasıb ola bilərdin, dibi görmüş də ola bilərdin. Lakin hər səhər yuxudan oyanıb Rocky kimi American Dream-i aparan pillələri qalxmalı, soyuq üstü demədən çalışmalı, həyatın özünə qarşı mübarizə aparmalı, lazım gələndə zərbə almalı, özümüzə və dünyaya bacaracağımızı sübut etməli idik ki, nəhayət biz də bir gün öz həyatımızın Eye of the Tiger anını yarada bilək. Bəli, uşaq ikən ilk dəfə yeni il ərəfəsində izlədiyim Rocky, qardaşımın hələ də hər yaxşı hiss etməyəndə, motivasiyaya ehtiyacı olanda və ya etməyə daha vacib bir iş olmayanda bəlkə də 800-cü dəfə açıb izlədiyi film. Rambo kimi bir Stallone klassikası. Rambo yeni tarixi yazmışdı. Vyetnamlılara qarşı yox, Ruslara qarşı döyüşülmüş və qələbə çalınmışdı. Həqiqətən Amerikalılar indi də inanırlar ki, qələbə çalıblar. Yəni bu gün küçədə sıravi bir Amerikan saxlayıb soruşun, onlar sizə statistika falan verib qalib olduqlarına inandırmağa çalışacaqlar. Çünki özləri ona inanır. Yəni Ruslar da Əfqanistana girmişdi. Rocky isə fikirlərə Ruslar pis ideyasını daş üzərinə oyulan yazılar kimi aydın yazmışdı. Ivan Drago tipik Rus idi. SSR-yə vurulan ən ağır, ən sərt yumruq idi bu film mədəniyyət imperializminin təcəssümü kimi. İkincisi isə SSR-də açılan McDonald's idi. Yəni Rocky 4 o qədər böyük idi ki, SSR Reagana şikayət edir. Jurnalistlər tərəfindən isə kollektiv eltivizm vasitəsilə yeni yaranmaqda olan alt sinematik mədəniyyət kateqoriyasına məcbur soxulurdu ki, münasibətlərə xələl gəlməsi. Rocky'nin çox tez-tez xor görülən satirik tərəfləri məsafəli ironiya və duyğusal səmimiyyət arasında hərəkət edən günümüzdə metamodernizm adlanan bir kontent yaratma strategiyası ilə ortaya çıxıb. Rocky kimi filmlər elə baş qəhrəmanın şəxsi mübarizəsini həssas bir şəkildə təsvir eləyir və onun çevrəsindəki insanların zehni sağlamlığı mövzusunda medianın rolunu kəskin şəkildə tənqid edib bu strategiyanı mənimsəyir. Bəylər və xanımlar, qayıdaq spesifik mövzumuz olan Rocky 4-ə. Filmdə hər şey təzaddır. Politbüro çox sərt milliyyətçi ki, həqiqətən də bəzən deyirlər Sovetlər milliyyətçi olmayıb, amma Sovet tərkibində olan xalqların tarixini silib əsasən Rus milliyyətçiliyindən təsirlənən Sovet milliyyətçiliyi ideya və idarəsini cəmaata zorla yeridirdilər. Yəni necə milliyyətçi olmayıb başa düşmürəm. Amerika isə siyasi liberaldır, militar cəmiyyət və demokratiya. Son səhnəni xatırlayın, yəni hər kəs robot kimi soyuq eyni rəng paltarlar. Bu film sanki, yəni film yox, Amerikanın əlinə mikrofon alıb bütün dünyaya Ruslar ilə arasındakı siyasi fərqləri dənə-dənə sayması idi. Rocky Apollo ilə danışanda açıq-açıq Amerikanın Ruslar üzərində üstünlüyünü bildirirdi. Apollo da öz növbəsində bunu Lyudmilya göstərirdi. Bəli, Rocky və Apollo. Amerika içindəki bütün problemləri kənara qoyub, ağ-qara digər problemlər xarici bir düşmənə qarşı birləşmişdi. Bu kritik döyüşün qalibi də siyasi, texnoloji, sosio-kultural olaraq dünyada daha üstün sayılacaqdı. Apollo 1-ci, yəni Amerika Drago, yəni Rusiya 2-ci təqdim olunurdu. Apollo'nun şovları ringə gedərkən də davam edəcək, Rusiyadan yaxşı olduqlarını imkan tapdığı hər an göstərəcəkdi.
Apollonun aşağı bucaqdan, altdan çəkilən görüntüləri, dəbdəbəli paltarları, gözə soxulan fiziki quruluşu, Draqonun robotik, statik xarakterinə qarşı Apollo deyir, gülür, əylənir, Draqo isə heykəl idi. Draqo insan deyildi, ola da bilməzdi. O kommunizm tərəfindən beyni yuyulub yetişdirilmiş bir varlıq idi. Sizə SSRİ-də uşaqların bağçalarda necə yetişdirildiyini və Hollywoodun bunu necə istifadə etdiyini də demişdi. Nəysə, Apollo Uncle Sam geyimində səhnəyə çıxır, dünyanı kommunistlərdən qoruyurdu. Rus atlet həmişə hərbi formada. Səhnəyə daxil olanda yalnız qorxunc vahimməli silueti görünür, izolyativ sirli bir portret yaranırdı. Eynən dəmir pərdənin arxası və onun arxasındakı qırmızı şeytan kimi hər yerdə qırmızı bayraqlar, ortalıq cəhənnəmə oxşayır. Liberal sıravi bir Amerikalı üçün dəmir pərdənin arxası belə olmalı idi. Yəni Qərbin işıqlı egzantrik dünyası Şərqin qaranlıq monoton dünyasına qarşı. Döyüşün sonunda Apollo ölür və Ruslar artıq bir Amerikalını öldürmüş qatillərdir. Adrian'ın etirazlarına rəğmən Rocky Rusiyaya şər yuvasına dostunun intiqamını almağa gedir. Drago ilə Rusiyada döyüşməyin qiyməti pul ilə ölçülmürdü, qiymətsiz idi. Rocky intiqamı alacaq, Amerikanın ən yaxşı olduğunu sübut edəcəkdi. Filmin ssenarisində 209 dəfə işlənən mən sözü ümumi tekstin 3,19%-ni təşkil edirdi. İkinci yerdə isə 208 dəfə işlənib 3,17%-ni təşkil edən sən sözü gəlirdi. Mən Amerika və sən Rusiya qlobal ölçüdə Şərq və Qərb bazasında disinteqrasiyanın bariz bir nümunəsi idi. Yəni SSRİ də gedirdi, Rambo kimi, Rocky kimi filmlərin qarşısında belə zibil-zibil filmlər çəkirdi. Ördək balası kimi kollektivist şəkildə hamı ora hərəkət eləyir, bura hərəkət eləyir, onu eləyir, sosialist işçilər bunu eləyir. Yəni insan övladı individualistdir də, bağ quracaq, yəni özləşəcək bir personaj tapmırdı, ona görə də uğursuz olurdu. İndi düzün deyin də siz Galaktikanın ən güclü imperiyasını məhv eləyən Luke Skywalker ola bilərsiniz, yoxsa 20 nəfərə Mingəçevirdə su anbarı tikən, yəni kommunistlər olmaq istəyirsiniz. Təbii ki, hamı bütün bir imperiyanı tək başına məhv eləyən Luke Skywalker olmaq istəyərdi. Yəni insan övladının təbiəti budur. Nəysə, Rocky haqqında saatlarla danışmaq mümkündür ki, mən ən əsas ideoloji yönlərini danışdım. Yəni Rocky üçün mübarizə aparmaq bəzən həmin şeyə nail olmaqdan daha vacib idi. Rocky American Dream-in varlığının, ölmədiyinin sübutu idi. Rocky Stallone Rocky idi. Bir il əvvəl Stallone heç kim idi. İndi isə Rocky-dən sonra Oscar qalibi idi. Nəhayət soyuq müharibə bitmiş, SSRİ dağılmış, Amerika qalib idi. Bütün dünyaya mədəniyyətini yaratmış və ixrac eləmişdi. McDonald's yedizdirir, Cola içizdirir, Nirvana, Pearl Jam, Michael dinlətdirirdi. Mədəniyyət imperializmi də bu idi. İmperial mədəniyyətin istehsal etdiyi hər şey qloballaşır, media vasitələri də bunu təlqin və tərif edir, toplum öz mədəniyyətinə köhnə və qeyri-estetik olması səbəbilə nifrət edir, seçilim və analiz şansı qalmır, qarşı çıxanlara rəğmən əvvəl-axır mənimsəyir, öz bağlarından tamamilə qopur, milli yaddaşı silinirdi. Tanış gəldi bu toplum sizə. Bəs Azərbaycan bu mədəniyyət imperializminin harasında idi? Azərbaycan Şərq blokunda qaldığı üçün təbii ki də SSRİ tərəfdə və məcbur şəkildə yaxşı. Hardan başlamışdı bu? Gəlin 19-cu əsrə qayıdaq. 19-cu əsrdə Çar Rusiyasının zəifləməsi Azərbaycan burjuaziyasının formalaşmasına və bu burjuaziyanın xalqın savadsız kəsimini cəhalətdən ayıltmasına yol açırdı. Rəsulzadənin cümhuriyyət qurulmasında rolu nə idisə, Sabir, Cəlil, Nemanzadə və Həsən bəy Zərdabinin də rolu o qədər idi.
və bəzi neft baronlarının da rolu ən az Rəsulzadəninki qədər idi həqiqətən. Əkinçi, Molla Nəsrəddin və ən əsası Cümhuriyyətin təməl daşı türkcədən türkcəyə tərcüməmi olur deyən Seyid Əzim Şirvaninin Azərbaycan xalqına hədiyyəsi Sabir idi. Sovet imperializmi isə yeni həyat tərzi ideologiya təqdim edirdi. Bu imperializmin ən böyük ixrac məhsulu isə Rus idealları və ideal səhvsiz Rus nağılları idi. İmperiyalar dağıla bilərdi. SSR də bir zibil sistemə malik olmadığı üçün dağılacaqdı. İdeyalar isə dağılmamalı idi. Köhnə koloniyalar öz istəkləri ilə müstəmləkələrin boyunduruğu altına girməli idi. 20-ci əsrin 30-cu illərinin ikinci yarısında isə Azərbaycan burjuaziyası və ədəbiyyatının təmizlənməsi, azı dişlərinin sökülməsi prosesi başlandı və bu prosesin nəticəsi olaraq planlı şəkildə yaradılan mədəni boşluq ortaya çıxdı. Bu boşluğu doldurmaq üçün mədəniyyət axtaran xalq isə artıq ruslaşmağa, assimilyasiyaya dünəndən hazır idi. Çünki özünə yadlaşmış alt mədəniyyət olduğuna inanırdı. Rusiya Səməd Vurğun və Süleyman Rüstəm öndərliyindəki bu sinifi də Azərbaycandakı rus bölmələri vasitəsilə yaradırdı. Əhməd bəy Ağaoğlu kimi insanların olmadığı toplumda milliyyətçi sinif məhv olur, toplumda başqa ara sinif yaranırdı. Bu sinif qan və rəng baxımından türk yox, yeni uydurulmuş termin olan Azərbaycanlı olacaq, zövq, fikir və əxlaq baxımından isə rus olacaqdı. Azərbaycanı Rusiyanın təyin etdiyi vali kimi idarə edəcəkdi. Yəni Azərbaycandakı rus sektorlarının işi, vəzifəsi, yaradılma səbəbi sadəcə bu idi: devşirmə ruslar. Və bu devşirmələrin Rusdan sadəcə bir fərqi var. Rus nağılları, idealları ilə böyüdüldükləri üçün Viking Rurik xanədanının sperması ilə mayalanmış bir Slavdan daha çox Slav mədəniyyətinə, dilinə və irqinə heyrandılar. Eynən Azərbaycanın elitar kəsimi kimi.